Martın 28-də rəsmi qarşılama mərasimindən sonra Azərbaycan Prezidenti İlham Əliyevin və İran İslam Respublikasının Prezidenti Həsən Ruhaninin təkbətək görüşü olub. Hürmətli cənab Prezident, Azərbaycana xoş gəlmişsiniz. Sizi görməyə çox şadam. Əminəm ki, səfər çox uzun olacaq. İran, Azərbaycan, dostluq, qardaşlıq əlaqələri inkişaf edəcək. Bizim aramızda çox sıx əlaqələr mövcuddur. Bütün sahələr üzrə çox yaxşı əməkdaşlıq edir. Həm siyasi, həm iqtisadi, mədəni, enerji, nəqliyyat, bütün sahələrdə yaxşı nəticələr var. Və bugün imzalanacaq sənədlər əlaqələrimizin inkişafına yeni təkan verəcək. Bizim görüşlərimiz müntəzəm olaraq keçirilir və görüşlər zamanı əldə edilmiş razılaşmalar, verdiyimiz tapşırıqlar yerinə yetirilir və bunun nəticəsində bugün İran-Azərbaycan əlaqələri ən yüksək zirvəyə çatır. Birinə xoş gəlmişsiniz. Xoş olun, xoş olun. Xoş olun, bayram günlərində, Novruz bayram günlərində sizin ölkənizin və sizin xalqınızın qonağıyıq. Regionun iki böyük millətinin, iki böyük xalqının ortaq tarix və mədəniyyətə sahibdir. Eyni zamanda da ortaq hədəflər amaclayıblar ki, qarşıda bu hədəflərə çatsınlar. Çox sevinirəm ki, hər dəfə ki, sizlə görüşürük. Bunu müşahidə edirik ki, iki ölkənin əlaqələrində inkişaf əldə etmişik. Ötən neçə ildə 10-cu dəfədir ki, bir görüşürük, yəni üzbəz görüşürük. Bunu göstərəcəksiniz ki, iki ölkənin əlaqələri səmimiyyətə dayanır. Keçmişdə razılaşdığımız o məsələlər büyüklərin öz töhfəsini verir və sabah da biz bunların bir neçəsinin açılışının şahidi olacaq. Bu dönəki səfərimizdə də əldə elədiyimiz razılaşmalar qətiyyətlə deyə bilirəm ki, iki ölkənin əlaqələrinin inkişafına xidmət edəcəkdir. Biz Azərbaycanda təhlükəsizliyin və suverənliyini özümüzün təhlükəsizliyimiz və suverənliyimiz hesab edirik. Və iki dövlətin və iki millətin, iki xalqın iradəsində biz bu əlaqələri də daha da inkişaf etdirəcəyik. Cənabınızın və xalqınızın qonaqpərvərliyinə görə bir daha təşəkkür edirəm.